Yayınımız devam edir. Mətbəxin ağasını izləyirsiniz. Həftənin ikinci günü. Çərşənbə axşamıdır. Və ilin son günlərini yaşayırıq. Bu günlərdə sizə özəl buraxılışlarla qarşınıza gəlmişik. Sizə özəl buraxılışlarımızı təqdim etmək üçün gəlmişik. Bu buraxılışlarımız məhz belədir ki, bu həftənin hər bir günündə, dörd günündə iki komanda tək-tək yarışırlar. Qalib olan şəxs cümə günü komanda şəklində 2-2-yə yarış keçiriləcək və qalib komanda çox gözəl, möhtəşəm hədiyələrə sahib olacaq. Və qalib komandadan bilmirik, amma ki, hələ ki final günü yarışacaq komandalar iştirakçılarından biri Xuraman xanımdır. Dünən Xuraman Əlizadə oyunda qalib gəldi. Və düzdür ya, Elşad müəllimin hazırladığı yemək də çox gözəl idi. Amma nədənsə Afaq xanım məhz Xuraman xanımın yeməyini seçmişdi. Və görək, bugün yarışacaq iştirakçılardan hansı qalib gələcək? Ümumiyyətlə, onlar dadlı, ləzzətli yemək hazırlaya bilirlərmi? Mən qonaqlarımızı bura dəvət etmək istəyirəm. Zarina Qurbanovanı dəvət edirəm. Zarina xanım, buyurun, sevilən aktrisalardan. Xoş gördük, xoş gəlmişsiniz Zarina xanım. Necəsiz? Yaxşam, siz necəsiz? Təşəkkürlər. Məndə olan məlumata görə Zarina xanım möhtəşəm yeməklər hazırlayır. Düzdür, bir dəfə anası ilə birlikdə burada yarışda iştirak edib və yemək hazırlayıblar. Nə yemək hazırlamışdınız? Biz çörəyin içində pizza hazırlamışdıq. Sənin təklifindir. Mənim təklifindən deyənə kim? Olur məsləhət. Çörəyin içində az yonmuşdur. Aha, içi biraz xəmir kimi. Qalın qalmışdı, ona görə pizzamız nəsə başqa bir qamburger olmuşdu. Bugün mən heç nə təklif etməyəcəm, heç bir məsləhət verməyəcəm, amma bu qutunun içində çox qəribə ərzaqlar var. Var. Ona görə də hazır olun, orada nəsə hazırlamalısınız. Rəqibiniz də güclü rəqibdir. Rəqibiniz bir dəfə mənim də rəqibim oldu. Bəli, sükut oyununda. Və o sükut oyununda rəqibim olanda düzdür, məqlub oldum. Amma mən əminəm ki, o burada mətbəxtə öz bacarığını daha aktiv göstərəcək. Çünki həqiqətən də bacarıqlı oğlandı. Cahan qrupunun sevilən simalarından olan Cahid Əlibəyov. Xoş gördük Cahid, xoş gəlmişsin. Uduz. Sən uduzdun, Nur çörəyini verəcəm, sən gecəsin. Xoş gəlmişsin, xoş gördük. Təşəkkürlər. Və Cahid, Zarina mətbəxtə həqiqətən zəif deyil. Lənkaran qızı. Ay, maşallah, çox gözəl. Qarabağ zonasında o sözünü deyə bilirəm. Yəni ki, mətbəx barəsində. İndi iş arasındadır ki, burada gizlətdiyim məhsulların heç birinin nə Lənkarana, nə də Qarabağa adiyyatı yox. Fransadır. Yox, birinin var, birinin ola bilər. Biri İtaliyaya məxsusdur, biri də ki, Türk dünyasına. Əla. Spagetti. Ona görə də baxın, seçib sizdə olacaq. Nə istəsiniz eləyə bilərsiniz. Dəyəri dostlar, Zarina, Cahid, hazırlıqsa qutuları açaq. Görək bu qutuların altında nələr gizlənib. Açmaq istəyirsiniz, yoxsa yox? Mən sizə səbətlər də verirəm. Hər bir komandanın öz səbəti var. 2 dəqiqə də vaxtınız var. 2 dəqiqə ərzində həm düşünməlisiniz ki, bu qutunun altından çıxan məhsuldan nə bişirəcəksiniz, həm də tez bazarlıq etməlisiniz. 3, 2, 1. Nə? Nə hazırlamaqlar? Sucuq, pendir, hollad pendiri kimi məhşur olan əriyən pendir. Əslində o adı Niderland pendirdir. Amma dilimizdə elə Holland pendirisi qalıb və bəli, yumurta. Yumurta, pendir və sucuq. Bunlardan da götürə bilərik. Nə ürəyini istəyib götürə bilərsiniz? Ay, mənim duyan, tuz istiyot anı. Tuz istiyot orada olar. Tuz istiyot masanın üstündə. Nəyi axtarsanız da soruşa bilərsiniz. Burada hazır soslar da var, hazır soslardan istifadə edə bilərsiniz. Burada un, makaron məmulatları, spagetti, burada da çeşitlər çoxdur. Ağzını başarır. Quru meyvələr, bir dəqiqə ilə vaxtınız var. Sonra nə var dedi? Yağda nə olacaq? Bəli, masanın üstündə yağ var. Var, dəqiq var.
Dəqiq başlandı ayrımı yapılar. Yəni, çox xadın kimi olur. Olar, amma sonuçta lazım olacaq bir şey yoxdur. Olmaz, olmaz, olmaz. Onu bilirəm, nə olur. Nə xdaşsa soruşa bilərsiniz. Yumurtlar oradadır. Yumurtlar oradadır, oradadır. Əgər çörək istəyirsə, çörək də orada. Çörək götürmə olur. Olar. Vaxtı olsun, dadına baxıdır. İstəsəniz götürə bilərsiniz. Ağzıma görə. 20 saniyə vaxtımız var. Bir dənə baxın, bir dənə baxın. Mən də sevim, sən nə götürsən, mən ardıcından götürürüm. Bunu götürə bilirəm. Bəli. Bu da işlər var da. Hava falan oradan götürək. Necə? Hava sonra, hava sonra. 3, 2, 1, bax, tamamdır. Hazır. Hə, baxaq görək nələr götürmüşsünüz. Nur çörəyimiz var. Zarina nur çörəyi götürüb. Tartar sosu götürüb, pendir sosu götürüb, ənənəvi sosu götürüb, çeri pomidorlar götürüb, şirin biber, pomidor, xiyar və göyərti. Zarina, nə hazırlayacaqsan? Mən səhər yeməyi. Səhər yeməyi. Pizzaya oxşar, sucuklu, bir yumurtalı, bir datlı yeməyi. Pizzaya oxşar. Amma pizza, xəmirsiz. Xəmir niyə götürməmişsiniz? Orada qat-qat xəmir var idi. Yox idi. Var. Hanı? Dondurucuda. Demədiniz axı. Siz məndən soruşmadınız axı. Aa, eləsəydi ki, deyək. Soruşsaydınız deyərdim. Əgər Cahidə də lazımdırsa, hər iki komandaya ondan verə bilərəm. Cahidə onu eləyə biləcək. Əgər hər iki komandaya lazımdırsa. Yox, məncə elə bunlarla bəsdir. Bunlarla bəsdir, bunlarla kifayədir. Görə Cahid nələr götürüb? Bəsdir. Cahid də çörək götürüb, çəri pomidor götürüb, daha sonra biber götürüb, qarğıdalı dənələri var burada, kartof var, göyərti var, şirin biber var, pomidor və qırmızı soğan. Cahid, nə hazırlayacaqsan? Düzü, soslar da götürüb, pendir sosu var. Sonra barbekü sos var və şirin çili sos. Cahit, nə hazırlayacaqsan? Başqa ad deyə bilərəm də, fantazi bir şey. Əlbəttə. Olar. Əlbəttə. Mən sucuklu. Balbalino. Ya, ya. Özəl cahan yeməyi hazır deyəm. Cahan yeməyi. Cahan qrupunun yeməyi. Hə, bu cahan yeməyini elə-elə ki, sonra Vüqar Şəfiyev onun üçün qəşən bir fast food restoranı açsın. Açacaq. Ona görə də uğurlar sizə hər iki komandaya və yeməyi hazırlamaq üçün vaxtınız başladı. Hanı, buyurun, tavalar orada. Sizin tavalarınız burada. Mənim tavalarım burada. Pardon mu? Yəni, burada. Nələri axtarsan, sorursun. Taxta hanı. Doğrama taxtası buradadır, Zahirə. Doğrama taxtası orada, bıçaq. Bıçaq buradadır. Bıçaqlar orada. Bıçaqlar oradadır. Buradadır. Bıçaqlar. Biz nəyə soyub atacaq bunları? Ana qabla? Aşağıda sivri qutusu var. Masanın üstündə atıb, sonradan orada ata bilərsiniz. Vay, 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 vay. Cahid, nə qalın doğradın bu kartofu. Yox, yox. Soymağa, Zalina kartofu soymağına bak. Onunla da sözünü dedi. Necə bacarlı? Onunla da sözünü dedi ki, axırın, axırın gözləyir, axırın gözləyir. Amma sizə bir şey deyim, ümumiyyətlə, mən özüm dadlı hazırlayıram, amma atam adətən evdə aidildi bir dəfə mənim üçün bir də görsən, nazlamaq üçün nəsə hazırlayır. Kişilərin əlinin dadı bir başqadır. Aha, kişilər əlbəttə daha ləzzətli hazırlayırlar. Daha ləzzətli eləyirlər, amma o yox da, yəni. O yox. Yəni ki, sevgi qatılan hər bir yemək... Cahid yox. Kim hazırlasa, yaxşı ola bilər. Cahid yox. Amma bu dəfə deyəcəksən ki, Cahid hə. Atam yaxşı hazır edir, bir də Cahil yaxşı hazır edir. Səni belə xatırlayacaq. Bəli, belə xatırlayacaq. Mən inanmıram. Cahil, ümumiyyətlə, hansı yeməyi yaxşı bişirə bilirsən? Mən buğlama yaxşı bişirəm. Buğlama necə yanır? Mən bunu burada... Taxta var, taxta, taxta oradadır. Doğrama taxtası orada. Və Zarina bugün çox böyük bir işin öhdəsindən gəlməli olmuş olsa belə, hal-hazırda burada yarışır. Yarışır, bəli. Bugün dekabr ayının 27-sidir. Və bu o deməkdir ki, bugün Heydər Əliyev sarayında Komediya xananın
böyük bir konserte başlayacak. Emektaşlarımıza uğur arzuluyorum. Uğurunuz bol olsun ve konsertiniz de uğurlu keçsin deyirik. Paytaxt salata hazırlayacaklar. Mayonez katmağı unutmayın. Karoxu da mütləqdir. Paytaxt salata hazırlanacak. Ama o bir tamaşa formasında. Zarina, təxminən neler olacak? Biraz ucundan qulağına bir anons edə bilərik. Yeni səhnəciklərimiz olacak. Güzel anonsdur. Yani sirli qalsın da. Hansı ki tamaşaçılar bu 4 il ərzində onları heç vaxt görmüyor. Bir iki səhnəmiz var ki, səhnəciyimiz var ki, onları görüblər, tanıyırlar, məşhur səhnəciklərdir. Ama yani mühteşemdir. Səbirsizliklə gözləyirik biz de. Mən de o konsertdə olacağım. Odur ki, onların her birini izleyerek, görerek onlardan zövq almaq daha xoş olar. Komedi xana, uğurlar sizə. Bunlar yolub. Yox, heç biri yolmayıb. Çok güzel. Çok hoş oldu. Cahil. Bəli. Cahanın 2023'ə Doğuşan ilinə hansı yeni illəri var? Yeni illəri çoxdur. Yeni kliplərimiz var, yeni mahnılarımız var inşallah. Artık hazırdır. Sadece olarak bir mahnımız Işıq Üzü görübdür. Dəyərli sən. Musiqisi Fərid Kərimli. Sözleri Orxan Mürvətli. Aranjmanı Elvin Musayev. Və o hazırda bütün televiziyalarda, radiolarda səslənir. Səslənir. Bəli. Səslənir. Yaxşıdır. Təzə yeni mahnılarımız var. Deməli biz bu yeni il komandasını yığanda Zərin. Məşhurlardan kimləri dəvət edək, kimləri Cahan qrupunu deyəndə zəng elədi Arzuxana ki, Arzuxan bəs bir gün sənin burada yarışını görmək istəyir. Arzuxan dedi ki, yox, mən cahilsiz, Elşənsiz gələ bilmərəm. Aha. Amma onlar o dəqiqə onu saxlayır. Zəng elədi Elşənə ki, ay Elşən, bəs biz səni dəvət eləmək istəyirik, gəl bu yarışa. Dedi, yox, əgər ora cahil gəlmirsə, Arzuxan gəlmirsə, mən gələ bilmərəm. Zəng elədi Cahidə ki, Cahid, bəs sən gəlirsən, dedə gəl, Vüqar Şəfiyev orada olacaqsa, heç olmasa səhnə arxasında olsun. Mən gələm. Bəli, bəli. Və dedi, gəl də bura. Mən gəlmişəm, buradayam. Mən ümidvaram ki, qardaşlarım mənə həmişə dəstəliyibdir. Bəli, hər zaman. Mənə güvəniblər ki, mən nəsə... Bu sucuqda heç nə yadından çıxmadı. Yox, çıxan bir şey yoxdur hələ. Heç kimə heç nə kömək eləməsin. Xahiş edirəm, mən siz görürəm onun nə yadından çıxıb. Oradan? Bəli, bəli. Dəli ziyyatdan çıxıblər, Ayzan. Bəli, bəli. O kişi xeylağıdır da, fikri qalıb təzə mahnısında. Amma maşallah, maşallah. Zarina, həqiqətən də bu barədə çox ayıqdır ya. Yəni, burada işini görə-görə gözü həm də cahildir, işini nəzərə. Bəli, bəli. O xırda nüansı nəzərindən qaçırmıyım. Buradan da götürə bilərim də içəriyə. Sən mənə dinlən görüm çox qaqa. Bunu necə yandırıram? Sütkeş burada. Bunu necə yandırıram? Sobanı mən yandırıram sən üçün. Sən bizə bu arada bir çay süzə bilərsən. Baş üstə, baş üstə. Bu dəqiqə mən çay süzərəm sizin üçün. Bugün mənim enerjim bol olmalıdır. Elə yeməyi buradan yiyib konsertə gedəcəm deyəsən. Buradan bəli, çünki bugün Zarinanın əsas eşi. Əsas günlər, kariyeramın əsas günlərindən biridir. Zarina, az da olsa, sözlə də olsa, Cahidə köməkli edə bilərəm? Yox, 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 bax, oynam, gedirəm. Yox, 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 əlbəttə ki, yox, əlbəttə ki, yox. Yox, yox, getməyik, getməyik. Əlbəttə ki, yox, əlbəttə ki, yox. Onda heç olmasa bilə bura gəlir. Yox, yox. Hə, əlbəttə ki, yox. Yox, danışmıram. Yox, yaxşı, yaxşı. Küsərəm, gedərəm ölkədən. Yaxşı, Zarina, bax, heç nə demirəm. Amma necə bu belə böyük bir səhvələn olar? Nə isə də, nə isə, səhvdən danışdır. Sən öz uğurlarından danışdır, yeni nə var? Hər şey əladır. Mən yeni il üçün yaxşı proyektlər fikirləşmişəm. 2023-ə möhtəşəm bir mətbəx verişi hazırlamışıq. Ay, sağ ol. Sən nəsə yadından çıxıb, ayıla bilə? Mənim yadından çıxıb. Yandı, yandı. Yanmadı. Yanar, yanar, yanar. Odunu azaldım. Odunu azalda bilmirəm. Hardan azaldırsam, o nə idi o? Heç nə, heç nə. Əlbəttə ki, heç nə. Nə idi o, nə idi o? Sən öz işinlə məşğul ol, amma... Nə? Qırmızı istot olur, beləncə. Pul bibə, burada. Pul bibə. O istot duz oradadır da. Bu sabı qıza. Sən ona qulağına orada heç edin, mən bir gözüm atmışam ora, oradadır. Uşaqlar da var burada. Hər şey deyir mənə necə. Və Cahid də, Cahid, həqiqətən sən mənə fikirləşirəm ki, Zarinaya baxıb iş görürsən. Yox. Məncə də mənə baxır iş görür. Zarina, axırda biləcək, ay Zarina, axırda biləcək nə var? Nəyinə, nəyinə, sən eynisini sən eləsən. Bəli, gözüm sürüşmə. Sadəcə burada dəhşətdir.
bu dəqiqə mətbəxi bir eybürüyüm. Bir eybürüyüm. İnanırsınız, mən hətta iyilərə, qoxulara qarşı biraz həssasam. Bir dəqiqə çox üzr istəyirəm. Bunu hara tökə bilərəm? Yoğurdum da bu içərisi. Boşqab var, nə var? Zəhmət olmasa bir dənə boşqab. Zəhmət olmasa. Boşqab burada. Həsən ona artıq dedin də, mənim əlimdə də bıçaq var. Yox, özüm bildim. Əziz izləyənlərdir. Mənim yağa çox üzr istəyirəm. Ağa Kərim. Yox, mən... Son verişində. Axşam izləməsi konserti yala verdi. Yaxşı da. Onun üçün alçılıq edirsiniz, danışmıyorsunuz. Yox, yox, yox. Əsas oldu ki, o özü və Cahid onun sonra attı. Cahid, yağın yerinə. İçin təmizləyirdim. Mən yağını tapa bilmirəm. Yağın yerinə, Cahid. Mən də istəyirdim də elədən. Yağı verin də mən. Alma sirkəsidir. Elə daxtı olacaqdı ki. Yağdı, o burada süpürsün dayanı burada. Bu, qaşıq aradadır, qaşıq. Ağa, qaşıq, qaşıq, ağa. Qaşıqlar burada. Ağa, taxta qaşıqı var. Yəni, alma sirkəsini. Yox, bilirsən nətərdə, ağa. Birinci təmizləyirsən alma sirkəsi ilə. Sonra... Tavanı yeməyi hazırlayırsan. Yox, mən bilirəm. Operatorlar hamısı maska taxırlar ki, burunlarının artıq başları ağrıyır ki, bu ip tüm mətbəxi bürüyüb. Bürümüşdür də, yəni. Sirkəni yağ əvəzi tavaya tökmək, nə bilim olub? Yəni, belə bir səhvi necə eləmək lazım? Olar da, sən ona kömək eləməsəydin, olacaqdı da onunla da çörəyə əlmədirəcək. Yox, gör, mən bilmirəm də, oraya nə tökmüşəm də. O yağı haradan götürdün, sən niyə yağ var, mənim yağım yoxdur. Varsızdır o. Hanım, başlamışlar. Bəlkəm, sən nə olmasın ki, əsə tökmüşsən, hə, mənim? Yox, yox, mənim də hər şey yaxşı gedir, sən nə rahat. Oradan yağı haradan tökülməsin, müəllimə? Ona yağ lazım deyil. Bəli. Yaxşı yerdə axşamladı. Doğruda da sucuqa yağa ehtiyacı yoxdur. Nə, bunu demək lazım deyil. Demişdim bir dəfə, çaşdım dedim. Üstündən niyə ona çıxı verirsən? Qoy eləsin, yağ təkir. Çox üzr istəyirəm. Ay, sağ. Yağını bol elə yanar. Yox, mən demirəm ki, mən... Yağını bol elə yanacaq. Sucuq necə olubsa elə pişirməyə lazımdır. Elə deyil axı. Elə deyil, elə deyil. Sənə bu özəl fantazi cahid yeməyidir. Bəli, cahid yeməyidir. Əziz izləyicilərim, əgər kimisə ətrafınızdan zəhərləyib öldürmək istəyirsə... Zarinə, elədir. Cahidin əlinə diqqət edin, hər şey sirkə ilə başlayır. Hər şey sirkə ilə başlayır, doğrudan da sirkə ilə başlayır. Hər şey sirkə ilə başlayır. Mən hələ alma sirkəsini qaynadanı, alma sirkəsini istidəni görməmişim. Bu necə, bu yoxdur, balqıca. Neçə dəqiqəmiz var? Hələ vaxtımıza var, narahat olmayın hələ. Bugün Komedi Xananın Heydərli Sarayında konserti başlayacaq. Bundan savayı sabah bir gündə, yəni dekabr ayının 27-si, 28-si, 29-u Heydərli Sarayında konsert. Komedi Xananın məhz paytaxt salatı konserti başlayacaq ki, o konsertin iştirakçılarından, təqdimatçılarından biri də Zarina Qurbanovadır. Hansı ki, axşam konsertdə olsa belə, tam hazır formadadır və bugün də burada, bu dəqiqə yarışa gəlib. Gözüm su içmiş məsələlərdə. Şikayət edirəm sizi. Yəni, deyim indidən, yoxsa yox? Yox. Yox, redaktorumuz deyir dinə. Yox, bir dəqiqə, əziz redaktor, bu nə tərəf seçməkdir, başa düşmədi. Biz bir kanalın işçiləriyik. Bəli. Cahid gedəcək, Zarina qalacaq. Konsertdən sonra yanımıza gələcək. Çünki Cahidin bir dəfə bizim redaktorumuzun elə bir yaxşılığı deyir ki. Nə olsun deyəsində? Yox, o nə yaxşılığı idi da? Nə yaxşılığı idi o? Parkovka məsələsində. Parkovka məsələsində? Deməli... Pişmiri, qarmıyı. Qar çıxmış, darıxmış. Səbirli olur, nə olub ki? Ölürəm. Səbirli olur. Ölürəm. Ayda. Aha. Ayda. Nə idi o parkovka məsələsi? Parkovka məsələsində təsəvvür eləyin ki, qar çıxmır içərdən. Aha. Kömək eləyiri çıxmır, neyin eləyiri çıxmır. Gözləmişik, bir saat gözləmişik orada. Axırda cüzbala ilə pul çıxıbdır orada. Qar çıxıb oradan, pulumuzu atıb parkovkadan çıxıb yedmişik. Hə, buna görə. Ən yaxşı, yaxşı olub. Bunun nəyə yaxşı olub ki? Çox gözəl köməkliydi, mən iptal. Ağa Kərim, sən bu arada bizə çay verməliydin axı, elə bil ki. Həyəsə, doğrudan da, yox, başım qarışdı söhbətə. Başım söhbətə qarışdı. Ağa, qab var, ağa. Boşqablar, hər bir komandanı, Zarinanın boşqabı burada, Cahidin boşqablarını orada. Əziz izləyicilərimiz. Yox, burada da, ağa, haradadır, ağa? Əziz izləyicilərimiz, necə? Boşqablar orada. Boşqablar oradadır. Zarina, nəyi düz eləmək? Bu necə söndürür? Qardaş, nəyi düz eləyir? Gə belə deyək ki, nəyi düz eləyir? Aha, mən saldız qoymadım. Nəyi düz eləyir, Cahit? Söndürmək istəyirəm, bax. O hər şey düz eləyir. Söndürmək üçün gəlirəm.
Aysel, ona o kadar. Ay Allah, kartuşka. Darıxma, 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 darıxma. Ölürəm. Ölürəm, mənə bıraxın. Mənə bıraxın, ağa. Sobanı söndürürüm. Ağa, qulağım oradadır ya, biləsən. Hə, söndürmə lazım, da. Qulağım oradadır, hava hazırda. Amma Müsifin hansı yeməyi seçəcəyi hələ ki bizə bəlli deyil. Çünki dünən burada yanmış, yox, qızarmış idi düzdür, amma yanmış dərəcəsindən çatmışdı artıq. Məcək. Yanmış kartoflu yeməyi Afaq xanım seçdi. Doğrudan deyirsiniz? Bəli. Heç nədə, onda mən indən pişirəm. Yəni, bu gündə o yanmış kartoflu, yanmış sucuğu bəlkə də gələcək münsifimiz seçəcək. Heç nə, onda indən gedin. Münsifimizlə münasibətiniz necədir, hələ bundan xəbərim yoxdur. Hələ bilmirik. Bəli, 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 bəli. Hələ bilmirik. Hələ ki, gələcək münsifi demirəm, kimdir? Aha, aktorlardan da yoxsa müğənilərdən? Özüm də bilmirəm. Bilmirik, axı, bilmirik. Siz bizə çay süzdünüz, hər şey. Bəli, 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 çay buradadır. Görsən sən qayıtma necə qalıram? Baxma, bura, baxır gedir orada onu eləyir. Yox. Eyni şey təkrar edir, doğrudan da eləyir. Eyni şey deyil axı bu. Sən bilmirsən, eyni şey deyil bu. Yəni, cüzi olaraq nəyəsi dəyişir. Nəsə eləyəcəm. Elə bu yemək istəyir çox çətinliyə saldı. Əslində, çox sadə, qəşəm bir yemək hazırlayabilir. Mən sadədir, bilirəm. Sadəcə olaraq vaxtımıza var, nazlıya nazlı edirəm. Yavaş-yavaş. İngridiyyətlərini fərdli-fərdli edirəm. Məsələn, hamısını bir arada edirəm. Zayna, 2023-dən gözləntin nələrdir? Nəyə istəyirsən? 2023-dən gözləntim odur ki, mənə uğur gətirsin. Ümumiyyətlə, xalqımıza uğur gətirsin. Çoxlu pul gətirsin, maddə olaraq artım olsun. Mənim gəzmək istədiyim ölkələr qalıb, onları gedim, görüm, gəzim. Sonra mən öz sahəmi dəyişirəm. Aktrisalıqdan? Yox, mən öz sahəm rejissorluq dərsində. Aha, rejissor olacaqsan. Bəli, mən sadəcə bunun üzərinə düşməmişdim. İndi artıq düşürəm bunun da üzərinə ki, onu daha da təkmilləşdirəm. Kim operatorsan, rejissor olmaq istəyirsən. Amma kimsə deyib də sənə. Təkmilləşdirəm. Çünki mənim ideyalarım daha yaxşıdır. Yox, azaltmaq lazımdır. Rejissorlar fərqli-fərqli olur. Biri klip çəkir, biri reklam çəkir. Mən film istəyirəm sırf. Film üçün. Bəli, bəli. Qısa metrajlı filmlər çəkmək istəyirəm, festivallara yollamaq istəyirəm. Çünki ideyalarım aşıb daşır. Bir müddətli kameralardan, kamera qarşısından uzaq olmaq istəyirəm, kamera arxasına keçmək istəyirəm. Əsas görüntüləri görmək istəyirsən. Bəli, bəli. Əslində, bir çox rejissorların səni görmədiyi yerlərdə sən özün aktyorları, aktrisaları görmək istəyirsən. Bəli, bəli. Çünki təəssüf olsun ki, aktrisa olaraq mən elə düşünürəm, biz daha yaxşı hiss edirik ki, kim nəyi oynaya bilər. Məsəl üçün, mən komediyada oynayana qədər hər kəs düşünürdü ki, mən dram aktrisasıyam və sırf dramda qalmalıyam. Əslində, elə bir şey yoxdur. Amma mən deyim ki, hər biri sizdə çox gözəl alınır və bunun öhdəsindən də gəlirsiniz. Mən gəlirəm, Cahidi. Cahid məni. Bir rejissor gözünə baxın. Cahidi hansı obraz verərdiniz və nədə, hansı filmdə? Dəbi. Sevgilisindən yenicə ayrılıb, ya da ailəsindən ayrılıb. Depresiyadadır, istəyir nəsə eləsin ki, uşaqların qarnı doysa, uşaqlar da da qışqırır. O da yandırıb qoyur ki, zəhərlən. Yox, bu deyil, yoxdur, bu dağa çıxmış. Anamızdan daha da yaxşı olmayan. Yox, dağdayıq, dağdayıq. Nəsə eləməlisən ki, az qalmayasan da, odur. Həmən məsələ. Cahid, nəsə istəyirdin? Cahid, oradan bir iş. Nəsə istəyirdim də, ağa, nəsə istəyirəm. Nəsə savuşmaq istəyirsin? Yox, yox, savuşmaq. Əslində, burada mənim demək istədiyim çox sözlər var. Demə, demə gözüm buradadır. Ağa, gör nə eləyəcəm, ağa. Gör nə eləyəcəm, ağa. Görün, qaqan nə eləyəcək? Hə, gör qaqandan qaracaq indi. Yanmış yeməklərlə gör nə eləyəcək? Sən buna yanmış yemək deyilsən. Mən onu cizdağı çıxmış yeməkdir. Əsas viddir, vidd, xaric edir. Viddinə baxanda hər şey aydındır. Bax, bax, yandıra bilmədim. Hasını yandırın mən? Bunu. Onu yandırın. Kartuşkan da yoxdur, da, da, da. Cahid, bəlkə gedib bir zəlinlə hazırladığı yeməyə baxasan. Elə belə, hə, elə belə olar. Gəl, sənə də verim, ac qalacaqsan yoxsa. Cahidə, o deyil, o deyil. Yandırmısan, mənə deyilsən, o deyil. Yanmayayım. O deyil. Heç biri yanmayıb. Vay, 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 heç nə. Bax, Cahid. Heç nə. Yaxşı, yaxşı. O deyil, o deyil. Bax, sonra... Yo, mən deyirəm də, o deyil. Zəhna, buyur, sən də bax. Rəqim komandada olsa... O, bəzi adamların içi var, o qararmış içi. Hə, hə, o da. Bax, o da, bax, o da. O da, dəqiq o da. Yeyib zəhərlənmə qararışı var. Sən rejissor gözünə baxsan, yoxsa necə? Hələ, o, dedi ki, qalırsınız. Darıq, gülürsünüz. Seçimdə kimdirsə bunun adamıdır, mənim gözüm su içmir. Yox, elə deyil. Burada elə şey yoxdur, xaric edirəm. Belə şeylər eləmir. Doğrudan da.
Onu deyə bilərəm, yoxsa yox? Yox, yox. Yaxşı, o, onun üzümün bir dəqiqə, deyəcəm. Amma o həqiqətən də belə qalmağı orada... Mənə nə lazımdır? Sənə biraz al. Bunu... Sütkəc burada. Bax, bax, bax. Mən sənə öz sütkəcimi verdim ki, bəlkə sənə... Əlin şərli olsun. Bəli, dişərli olar, bəlkə, bəlkə. Amma özün də burada sütkəci var. Bu qab yoxdur. Mən özüm üçün yox. Gələ, mən istəmirəm. Sən əlin yüngül olmaz üçün, gələ qaytarım. Mən elədiyim 2023 Cahan qrupu üçün hansı dəyişikliklər gətirə bilər? Cahan qrupu nələr edəcək? Hansı yeniliklər olacaq? Cahan qrupunu yeni tərzdə... İndi bax, öz aramızda yoxdur. Mahnılarını... Heç bir yoxdur, onlar da getdi. Aha. Nə Eşəm var, nə Arxan, heç bir yoxdur. Heç kes yoxdur orada. Məhəbbətdə ki, özümüz ki, bitər, onu yola gətirə bilər ki, deməsin. Ay, yanar ev bir dənə, hə? Cahan qrupundan ayrılmaq üçün yoxdur ki? Yox, qətir, qətir. Bir kimi qardaşlarım var, bir kimi böyük qardaşım var. Əslində, Rüqar Şəfiyev, Arzuxan, Elşən, üçü də mənə dedi ki, sən Allah, bitər, biz deyə bilmirik. Özün soruş ki, bizdən ayrılmaq fikri yoxdur. Yox, qəti fikrim yoxdur. Heç ağlımın ucundan belə keçirmirəm. Bir də cəzayına xarş edirəm. Hər zaman bir alasınız. Yarıqma, xarş edirəm. Belə şeylər eləmədə, belə şeylər. Kartoşkandan mənə borc ver. Gələ, gələ. Yox, mən zəhərlənmək istəmirəm. Yox, belə zəhərlənmə deyil ki. Alma sirkəsinin tamı çıxıb ona, yoxsa yaxşı edirsiniz. Ya, qəşəkdir, çox qəşəkdir, çox qəşəkdir. Yarıqma, darıqma. Hiç yemeyi hazırlamamışsan? Hazırlamışam, indi axırda görəcək dənə var, nə yoxdur. Yəni, bu yemək elədir ki, heç nə demək. Mən bunu necə söndürüm axırda? Reklam arası var, reklam arası olsun, sonra buradayıq. Ağa, niyə deyirsiniz belə? Adam var ki, yanmış xoşluyur. Var yanmış, var cızdağı çıxmış. Yox, cızdağı çıxmış deyil də. Bunlar ikisi fərqli bir şeylərdir. Adam var yanmış xoşluyur. Eləməyin də, belə xaric edəm. Mən Nazlıya Nazlı eləyirəm. Yox, bu indi gəlin bizlə danışaq da. Bax, o yanmış formada. Amma bax, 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 bax. Qızarmaya bax, Həsəni. Görünəcə qəşən-qəşən qızarıb. Nazlıya Nazlı eləyirəm özdə. Adamım, dişinin arasında sanki xırdalanmış düyü kimi xırsaldayım. Ləzzət edir. Biberlər burada. Ağa, fısıldayan nədir orada? Xırçıldayan? Nədir, xırçıldayan yoxsa fısıldayan? Sucuk. Hə, sucuk. Yandırım onu. Burada bax ki, xırt-xırt eləyir ki. Bir an onun sucuğun da anına bax. Xaş eləm bax. Xaş eləm bax. Bax. Mən buna böyük məmuniyyətlə baxaram. Amma buna münsiflər baxsın, xaş eləm. Amma hə, bu münsiflər baxsın. Sadəcə olaraq, o sucuğu heç kəs elə təsvir edə bilməzdi. Necə ki, onun təsvirini Zarina burada bir ayaq edirdi ki, hansı formada dayanıb, sən nə bilmirsin? Qabımız yox. Belə ki, ya. Sucuğu elə pişmək, belə pişib. Gəl mənim sucuğuma bax, öz sucuğuna bax. Dadına bax, görüntüsə bax. Sən deyə eşsən mə? Sirkənə gəl orada töksəkdi. Ondan da hər şey bitmişdi. Tamamilə onun dadı, hə. Tamamilə onun dadı qarışacaqdı və ikisinin də dadı doğrudan da bir-birinə oxşayardı. O da münsifi çaşdırardı. Münsifimiz bugün kim gəlir? Qarışın da pişin, da pişin, ne biliyorum. Məhşur aparıcılardan biridir. Aha. Əziz aparıcılar, hər birinizin verilişinə vaxtı-vaxtında gələn bir insan var verilişdə. Yox, o aparıcının verilişinə məhşurlar qonaq getmir. Aha. O özü qonağı gedir. O özü qonağı gedir, amma məhşurların evində qonağı getmir. Balacadır. O, hər yerə qonağı gedir. Amma məhşurlardan başqa. Bildim ki. Kimdir? Xanımdır. Xanımdır. Darıxma, darıxma, səbirli ol. Sizi mən izləyirəm İnstagramda. Bilirəm kimdir. Qoy deməyim də. Deyin də, ev yox. İndidən yox, deməyim. Bəlkə düz deyil heç. Yox, deməyim. Öz aramızda o səhvi deyilsən, siz də eləmişdiniz, ha? Yox, bunu özüm eləmişəm, çünki bu burdan qopacaq, bax. Baba, baba, bu da layiq patlılar. Yavaş, yavaş. Yanmış tərəvəzlərə aid nəsə bir mahnım var. Yandırdın, gəl, yandırdın yeməyi, ay aman, ey qaşlar, ey aman. Sucuğun günahı nə idi, vay aman. Ney, niyə? Qalmışam, belə adamın. Məncə yenidən. Mən sobanı yandırım, yoxsa yox, təkrar soruşum. Bir dəqiqə deyəcəm, sobanı yandırmaq üçün haradan başlamaq lazımdır. Ən öz istinində yavaş-yavaş. Bir dəqiqə, bunları yığın bura, axıda deyəcəm. Cahid üçün bizim komandadan bəzi əməkdaşlar var ki, çox narahatdırlar. Axırda özü yanacaq deyək. Yox, Cahid niyə axı belə yemək bişirir?
Mən onunla deyir piknikdə olmuşam, getmiş yox, qəşəng yeməklər bişirib. Niyə indi o bişirə bilmirəm? Mən belə sadə yeməklərlə aram yoxdur. Mən ki buğlamadır, atırsan, xaçdır. Gecədən səhərə qədər baxırsan ona, vamxodda. Çox çətin yeməkdir. Çətinlikdən başlama. Atırsan, o atmaq yeri o qədər çətindir. Görməmişəm axı, mən bunu nəfərim. Gecədən səhərə qədərdir, atırırsan. Aha, səhərə qədər. Qəşəm, qəşəm. Çaydan içirsən. Çaydan içirsən. Özə üçün samavar qoyursan. Bir də ayılırsan ki, süpdür. Süpdə atırırsan özə üçün qəşəm-qəşəm yeləyibi yiz. Odur. Bir dəqiqə. Və Zalina, yeməklər hazırdırsa servis edə bilərsən. Doğrudan deyirsən. Mən bir dənə, olar ki, mən bunu yandırım, mən bunu yumurta bulurum. Baxdım bitməsinə, təxminən 4 dəqiqə qalıb. Bir dənə olar mən bunu yandırım. Abəs dinəndə, sən də çıxalçılıq edirsən. 4 dəqiqə vaxt qalıb, 4 dəqiqədən sonra vaxtı dayandıracaq. Və sən dinəndə, mən elə bilən bir elə yarım saatimiz adım. Hə, var da, 4 dəqiqə cəmi vaxtımız qalıb. Yarım saat var da. Bugün, dekabr ayının 27-sidir. Bu deməkdir ki, Heydər Əliyə sarayında Komedi Xananın konserti olacaq. Həmin konsertdə Zarinanın da özünə məxsus performansı olacaq, səhnələri olacaq. Niyə paytaxt salatı? Başqa tapa bilmədiniz. Nə istəyirsiniz mənim sahəmdən? Bəlkə vinigret olardı, məyaxud da braş olardı, çox undursaq. Deyə məhz paytaxt salatı? Yəni, hazırladığımız konsert datdı və duzdudur. Paytaxt salatı datdıdır? Bəli, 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 paytaxt salatı. Ona görə? Yox, orada hansısa bir açıqlaması varmı paytaxt salatı? Yox, datdı, duzdudur. Mən heç problem deyil, mən artıq udmuşam, bilirəm nə var. Yəni, hazırdır da. Necə lazımdır bu, öz qaydasında. Bu necə eləyə bilərəm, ağa? Necə? Yəni, necə? Elə atmağa yoxsa? Yox, elə atmağa yox. Atıb tutamayacaq, mamma, bax. Heç hansı mamma da? Bunun yanı olar ki, vilka filan 5 mikən deşim, biraz pişdin də orası. Hə, çəngənlə belə. Bu niyə xoda azaldı? Mən buna tava pizzası deyirəm, evdə də tez-tez eləyirəm. Tava pizzası deyirsiniz? Dəqiq olsun. Qəşəyin formatı var. Çünki mən çörək yemədiyim üçün, un məmulatları yemədiyim üçün bunu bu formada eləyirəm. Zarinanın ümumiyyətlə mətbəx bacarığına heç şübhə etmirəm. Düzdür, bölgələrə bölmək istəmirəm. Amma elə bölgəmiz var ki, o bölgənin insanlarının hər birinin mətbəx bacarığı yüksəkdir. Məsələn, Lənkəran Cənub bölgəsi kimi. Cənub bölgəsi demiş ki, bu yeni il ərəfəsində dünya Azərbaycanlarının həmrəylik gününün yaxınlaşdığı bir ərəfədə, belə bir gündə Can Azərbaycana buradan salamlar. Vətənin o tayı, bu tayı olmaz. Vətənin hər qarışı vətəndir, evdir, yuvadır. Cənubi Azərbaycana, orada olan həmvətənlərimizə qucaq dolusu salamlar. Qucaq dolusu sevgilər göndəririk. Biz hər zaman sizinləyik. Can Azərbaycanlayıq. Bədənimiz, canımız, qanımız, dilimiz, dinimiz birdir. Biz hər zaman birik. Bir yumruq kimi birlikdəyik və hər zaman da sizinləyik. Can Azərbaycan, Cənubi Azərbaycana salamlar. Ağa. Məlim. Mənə bir dənə boş qab verə bilərsiniz. Olar ki, mən bunu rahat verəmsək, boş qaba qoyum. Mən deyərəm, amma deyə bilmərəm. Yox, boş qab haradadır da, mən bilirəm. Boş qab oradadır. Bu axı şeydir. Bu xodun aldı. Uzun deyək, yoxdaq burada. Odunadır. Buna yerləşəm. Zəylə xanım, evdə yemək hazırlayırsınız. Tez-tez. Tez-tez hazırlayırsınız. Tez-tez hazırlanmağınız, burada bəzi işləriniz var ki, onunla sübut olur. İşlər var ha burada. Bəh, Atdım ha, üç dəfə. Üç dəfə? Hə, üç dəfə. Düşdü də, hə? Hə. Bir dəmə, gözəlliyə bax. Boş qabı zəhmət olmasa mənə verərdim. Elə bir şey hələ də tarix olmaq. Deyirəm, Ayzan, ha. Birdən, birdən. İşdi də, olmadı elə, oldu belə. Cahid qalib gəldi. Hala xoş olsun. Bu. Deməli, kimsə? Ürək nədir, da, ürək nə? Səni bilmirəm, amma məni yandırıb yaxar. Məncə də. Niyə görə deyirəm? Çünki bir komandaya baxırsan ki, əziyyət çəkir, hər birini ayrı-ayrılıqda yuyur, təmizləyir, doğruyur, təmizliyinə baxır, necə lazımdır, onu orada ayrıca doğruyur, bunu burada ayrıca qızardır. Ağa, əsas sabına baxsınlar, başqa işin lazım deyil. Biri də ki, nə necə gəldi, yumadan, təmizləmədən, doğradı, tökdü, heç sucuğun o, indi deyə bilərəm. Ağa, burada bax, var axı. Heç o sucuğun qabığını da çıxartmadı. Ağa. O, bayaqdan zəinən dediyi o belə, bəli, qabıqlar idi ki, o qızarıb orada əyli formada qalmışdı. Qalmayıb, ağa, mən sonra çıxartdım onu. Çıxartdı, hə. Hə, sonradan onu. Valla, çıxana oxşamır. Ağa, çox üzr istəyirəm. İşimə girirsən, ağa, mən işimə girirsən. Yox, iş arasında da ki, axırda qoyduğu bu çeri pomidorları yumadı.
Ağa, işimə girirsən, necə? Ha, demə də. Burada evdə deyilir, burada vaxt söhbəti var. Vaxt söhbəti. Yəni o, belə deyilə varlıyor, amma evdə... Mən olan bunu Zarinə göstərir. Yox, haş eminəmi. Yox, olmaz. Yox, olmaz da. Çünki orada o bir dənə qalıb. Mən baxıram Zarinə. Belə baxır. Baxıram Zarinə. Orada biri qalıb belə baxır, ona görə... Mən belə başlaşıram ki, siz yumursunuz hamısını, ona görə mən yumuram. Yox, biz heç bazardan götürmüşsünüz. Bazardan kim yummuş məhsul alır ki? Çay süzərim, başdır. Mən bir çay süzərim. Yeməklərinizi servis etməyin vaxtıdır. Cahil. Bəba. Bəri gəl. Bax, belə bir günəşdir, günəş. Özün də yiyə bilərsən, yəni mən istəyəm insanından dalacaq. Əslində, həyat da belə deyək, kimsə çox əziyyət çəkir. Bəli, elə olur da. Sən məni yaman hazırlayırsan, məqlubiyyətlə. Kimdirsə deyək, ağzına adamınızdır. Birdən-birə bu əsasən daha çox qulaqlara pislək. Mən çox maraqlıdır. Zahirin, evdə çörək var idi sizdə? Bizdə, bizim ailə çörək yemir, amma sizə məncə ehtiyac var. Yox, biz çörək yemirik. Sizə lazımsa var burada. Bizə lazımdır. Ağa, çörəyin adını da deyə bilərəm. Çörəyin Nur çörəyimiz var. Nur çörəyi verə bilərəm, ha? Nur çörəyi bərəkətinə qurban olduğunu götürərəm. Bəli, əlbəttə ki. Ver! Amma bu dəfə məncə səndə qalsa yaxşı olar. Yümrətər məsləhətdir. Bax da, mən ancaq onu bilirəm ki, mən Nur çörəyinlə də gedəcəm, mükafatla da gedəcəm. Baxdım, bitməsinə son 10 saniyə qalır. Bu qayqanaq pişirib ki elə. O qayqanaqdır, yox. Yox, nə qədər qalbağa? Açıq etəm verək ki, qəşən yox. Nə? Bu talat pizzası. Belə şey olur, qurban. Maraqlı yemək. Ağa, heç maraqlı deyil. Niyə? Çox gözəldir. Çinli pibəri də var. Doğrudan da tava pizzası olaraq maraqlıdır. 5. Bəyənmirəm. 4. Bir qap çam orada özləri verəcəkdir. 2. 1. Vaxt tamamdır. Vso, vaxt tamamdır. Vaxt tamamdır. Sarını 4 dən xiyar qoyub ora, gönəsə eləyib, hoqqa verib gör. Bura bax. Nimələr qəşək. Vaxt tamamdır, nə yemirsən sən? Yox, bu olsun əlimdə. Yox, nətər əlimdə. Bu servizidir, bunu yemirlər. Axıda, onda mən deyişsəm, mən bu qoyum buna deyim ki, bir sonra. Hə, də qoy da axırıqsını qoyum. Hə, qoyum. Bu sevgi ilə hazırladığını görsədən bir. Aa, bir şey yazma üstü. Qoyun da elimdə, axıda. Buyur. Fantezi. Yox, mən bilinəm də, deyə. Buyur. Səmərəli istifadə edirəm. Hə, ağa, bir dəqiqə xoş edirəm, bir dəqiqə deyəm. Bir dəqiqə xoş edirəm. Deyəm, hələ, deyəm. Nə? Hə, yaxşı eləmir. Yaxşı, elə, elə. Bax, sənin gözündə var, mən eləmirə, alınmadı. Mən istəyirəm, sən onu eləyəsin. Dipçəyə hazırlamaq istəyirdin? İstəyirdim hazırlayayım, ağa. Biberdən dipçəyə. Biberin içərisində var, onu yerləşdirəcəkdim, ona da. Amma əsas onun kimində var da. O birisi yeməyi də verir də, yaxşı ki eləmədim. Nə? Yaxşı ki eləmədim, buna təsir göstərəcək. Əlbəttə təsir göstərəcək. Bizə lazım olan ərzaqlar nə idi? Sucuq, yumurta, pendir. Sucuq, yumurta, pendir. Hər iki yeməyi də var. Və keçid alırıq bu yeməklərin nömrələnməsinə. Mən bilirəm ki, Cahil bir centilmen olaraq üstünlüyü verəcək Zarinəyə ki, qoyun nömrəni, rəqəmi Zarinə seçsin. Buyur Zarinə, qabağdan acının gəlir. Axıda biləcəksən. Deyəcəm onda. Olar Zarinə. Birini seçin. Bunun aidiyyəti var. Bəli, məhz bunun üçün. Centilmenlik elədim, ha. Sən qabağdan acının gəlir. 2 nömrə. Bir nömrədə avtomatik olaraq Cahil dedim. Birazdan Münsif bura gələcək, yeməklərin dadına baxacaq və mən də həmin nömrələrə uyğun yeməklərinizi orada servis edəcəm. Bu rəqəmləri qətiyyən Münsifə göstərməyin. Verin mənə. Verin mənə rəqəmləri. Mən rəqəmləri qoyuram bura. Və Münsifimiz hansı yeməyi seçsə, o yeməyin rəqəmini səsləndirəcək və yaxud da mənə yazıb deyəcək. Amma siz ona heç bir göstəriş verməyin, heç bir işarə verməyin. Heç bir işarə verin. Və əgər kimsə işarə versə, avtomatik olaraq texniki məqlubiyyət kimi qəbul edəcək. O da diqqətdə olun. Bir nömrə burada doğrudur mu? İki nömrə burada doğrudur mu? Və
Leyla Mustafayeva bizim müsifimiz olacaq. Əməkdaşlarımızdan rica edirəm ki, müsifi bura gətirsinlər. Bu müddət ərzində Leyla burada olanları nə görüb, nə də eşidib. Dekabr ayının 27-sidir. Bugün, sabah, biri gün Komedi Xananın Heydərliyə Sarayında konserti başlayacaq. Və həmin konsertdə də maraqlı səhnələr olacaq. Səhnələri izləmək üçün buyurun saraya və biletləri əldə etmək üçün də sarayın kasalarına. Və dəyərli həmkarımı hər zaman Azərbaycanı qarış-qarış gəzib. Bütün ənənələrin boğçasını açan ənənə boğçası Leyla Mustafayevanı. Bunu dəvət edirəm. Buyur, Leyla. Hoş gördük, Leyla. Hoş gəlmişsən. Buyur. Hoş gördük. Yeni ilimiz, Dünya Azərbaycanın həmrəyliyi mübarəkdir. Qonaqlarımızı salamlayırlar. Uğurlar hər bir kəsə. Yeni ildə hər kəsə uğur gəlsin, ailəsinə ruzu bərəkət gəlsin, sevgi gəlsin, hörmət gəlsin, inam gəlsin, sədaqət gəlsin və bolluq gəlsin inşallah. Leyla, ötən il, hər əks düzdür ili bitirməmişik, amma 2022 həqiqətən də sənin üçün, verilişin üçün fərqli tərzdə keçdi. Həm formatında müəyyən dəyişiklik etdin, az sayda xalqlarının ənənlərindən danışdın, bəhs etdin. Sonra ənləri çəkdi, ölkəmizin ənləri oldu. Ən uca boyu, ən hündür boyu, ən dəli dolusu, ən riski sevəni. Bir sözlə, pələngi belə yola saldıq. Bəli. Bəs dovşanda nələr gözləyir bizi? Tamaşaçılarımızı dovşan ilində gözləyir ki, ənənə boğçası uzun fasilədən sonra yenə Azərbaycanın toylarını, toy adət ənənələrini, mədəniyyətini, folklorunu təkcə Azərbaycanda deyil, dünya xalqlarının da adət ənənələrini işıqlandıracaq. İnşallah. Uğurlar, uğurlar. Və bizim hər həftə lövhədən bir xanamı seçilir ki, o xanada qalib komandanın balansını artırır. Bu həftə qalib komandaya hədiyələrimiz olacaq, Leyla. Sən rica edirəm, bura gələsəm, burada özü kamerə tərəfdəyindəsəm. Və burada növbəndə məhsullar var. Bu məhsulların arxasında da hədiyələr var. Bəli, bizim Şaxta babamız bu il bu lövhədir. Nə gözəl. Burada növbə-növ hədiyələr var. Dünən artıq bir hədiyəmiz seçildi. Bugünkü hədiyəni isə sən seçəcəksən. Bunların arxasında növbə-növ hədiyələr var. Hansı daha çox sənə xoş gəlir? Buradakı məhsullardan hansını daha çox sevirsən? Buradakı məhsulların ən çox sevdiyim qozdur, nardır, çiyələkdir, pendirdir. Pomidor, portağal, ət, ümumiyyətlə hamısını, soğandan başqa. Birini seçmək lazımdır. Mən seçirəm narı. Narı. Bəs, Cahit, sən hansını seçərdin? Ha? Mən? Seçərdim mən. Nə oldu? Əncir. Əncirdə. Bəli. Əncirdə supersun yağlar ola bilərdi. Hə, o çox güzəl. Zərinlə, sən hansını seçərdin? Xiyar. Kakosu. Kakos. Kakosda bello məhsullardır. Amma narda, Leyla, aç zəhmət olmasa. Vav! Elektrik su çaydanıdır. Qalib komanda kimlər olacaqsa, onların uduşlarından, uduş hədiyələrindən biri super sun bağlamaları, digəri isə su, elektrik su çaydanıdır. Odur ki, hədiyələrimiz artmaqda davam edir. Leyla, buyur zəhmət olmasa. İndi vaxt, zaman, məhz yeməklərin dadına baxıb qiymət verməkdədir. Buyur, yeməklərin dadına bax. Yeməklər haqqında fikir söyləmək qadağandır. Hansı xoşuna gəldi, hansını bəyəndin, hansını bəyənmədin, heç bir fikir söyləmirsən və seçimini yadında saxla. Mən səninlə birlikdə keçəcəyim mətbəxə, orada onu yazacaqsın. Bu yeməyin adı nədir əvvəlcə, onu deyin? Bu yeməklərin adı başına nə gələr, gələr. Bir də ye, ölməsən, Allahına şükür elə.
gülməliyəm də mən. Leyla, seçimin sənin üçün aydındır mı? Aydındır. Elə isə biz münsiflə iştirakçıların yerini dəyişirik. İştirakçıların önəm, münsiflə biz mətbəxə keçir alırıq. Və burada, Leyla, mən sənə bir kağız parçası verirəm. Həmin kağız parçasına seçimini yazırsan. Amma elə yazırsan ki, onu bax buradakı kameralar, bizim əməkdaşlarımız, xüsusən iştirakçılar heç kəs görməsin. Buyur. Nömrəyi yazıram. Bəli, bəli, bəli. Seçdiyin rəqəmi yaz. Yəqin ki, seçimini yazdın. Yazdım. Və mən sponsorlarımızdan, Aura'dan və Bella'dan olan hədiyələrimizi təqdim edirəm. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkürlər iştirakın üçün, təşəkkürlər gəldiyin üçün. Və bu hədiyələr bizim ailəmizdə sənə kiçik bir hədiyə kimi, yeni il hədiyəsi olaraq qəbul edirsən. Təşəkkür edirəm. Əslində, mən bilmirəm, yediyim yeməyi kim hazırlayıb, amma istəyirəm fikrimi, deyə bilərəm fikrimi. Deməsən yaxşıdır. Demə. Bura yazmışam. Mən oradan baxaram. Qəribədir. Durdun. Qəribədir. Əsil ləzzəti bişirən oyunca aparsın. Qəribədir. Məncə aparacaq. Təşəkkür edirəm. Açılış aparışdı. Durdun. Gözləməzdim. Leyla, təşəkkürlər. Sağ ol. Çox sağ ol gəldiyin üçün. Sağ ol. Bütün Xəzər ailəmizə olduğu kimi bu yeni il sənin üçün də düşərli olsun. Çox sağ ol, Leyla. Mən deyirəm də həmişəki. Bilmək olmaz. Bilmək olmaz. Bilmək olmaz. Yox, heç nə bilmək olmaz. Mən dedim axı, burada münsiflərin seçimi hər dəfə məni şoka salır. Çox olur ki, mənim seçdiyim yeməyi münsif seçmir. Bak, gör kimi yeməkdir. Amma onu seçdi. Yox, o səni seçdi. Yox, bilə bilmərik. Səni seçdi. Bilə bilmərik. Qəribə seçim oldu, Zalina. Çox qəribə seçim oldu. Bilirəm, dağa, o tərəfdir. Burada... Yox da sənsən. Yormaq lazım deyil. Zəifləri bir komandaya. Ay qız bəsdir, deyən görək. Mən gözləməzdim. Həqiqətən də həyat belədir. Baxırsan kimsə çox əziyyət çəkir. Dediyin kimi sizə. Bəli. Həyatda görürsən kimsə çox əziyyət çəkir. Çox əziyyət çəkir. O qədər əziyyət çəkir ki, bax mən yenə də deyirəm, bu qədər əziyyətin qarşılığında... Dəyəri odur, bəli. Bir rəqəmə görə... Qalib. İkidir də. Cahit, gözləməzdim həqiqətən də, amma Leyla xanım bu yeməklərin içindən məhz sənin yeməyini seçmədi, Zalina yeməyini seçdi. Bəli, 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 buradadır. Amma mənə çox maraqlıdır, buradan kalmasan çarpıda. Burada amma... Qəribə deyil, hə? O, onu qaytardı, gördüm mən orada arqada. Turacı rəqsiylə. Gördüm, hə, gördüm. Oradan gördüm. Məhzə mənə bunu verir. Pomidoru yemədi, ay sən, əziyyət çəkir. Pomidoru niyə yemədi ki? Burada pomidorlardan çay. Təşəkkürlər iştirakın üçün. Gəldiyin üçün təşəkkürlər. Amma biz sənə də əli boş yola salmırıq. Bunun... Yox, mən bunu sən elədim ki, sən udasan. Mən qəsdən özüm yaxşı pişirməyəm. Belladan olan bağlama. Çox sağ olun. Və? Ad günü gəl. Səbirsizliklə gözlədiyin, çox arz etdiyin Nur çörəkdən. Bəli, hər zaman Nur çörəyi alıram elə. Çox sağ olun, təşəkkür edirəm. Çörəyim həmişə bol olsun. Hər zaman bol olsun, təşəkkürlər işləyək. Gələ bilər. Qoy bunu deyim, deyirəm ki, üstün sucuğun üstün niyə şey qopartmadın? Orada ona görürdü qabağını, belə deyir, gördüm ki, qopmur, belə xıt-xıt səs elirdi. Belə qırıldı da. Zalina, təşəkkürlər iştirak üçün də finalda sən Xurama xanımla birlikdə hansı komanda olacaqsın mən, amma bir Xurama xanım var, bir də sən varsan. Bir püşkətmə olacaq və komanda ondan sonra məsələn ayrılacaq. Bunu biz cümə günü görəcək, cümə günü şahid olacaq. Özünüzdən müğayyət olun, bayramımız mübarək olsun, sabaha qədər hələlik.